Laçın Xankəndi yolunda 50 gündür ki, artıq ekoloji aksiya devam edir və ekofəallar, gənclər, könüllülərin hər biri 50 gündür ki, burada durmadan aksiyanın şuarlarını səsləndirir və eşitdiyiniz məhz bu şuarların hər birinin arxasında bizim tələblərimizdir. Tələblərimiz isə çox sadədir. İlk baxışdan biz üçün çox rahat və sadədir. Bizim monitoring qruplarımız Rusiya Sülh Məramlı kontingentinin nəzarətində olan ərazilərə keçməli və orada olan yatağlarda mütləq monitoring işlərini həyata keçirməlidir. Amma hələ də 50 gün ərzində konkret olaraq bizə bir müsbət cavab gəlmir. Və belə olan halda ekoloji aksiyamız sona qədər davam edəcək. Və bizim burada Şuşa yaxınlığında keçirdiyimiz ekoloji aksiyanın səsi Avropadan gəlir. Və hal-hazırda məhz Haqa şəhərində bizim ekoloji aksiyanı keçirən gənclərimizə dəstək olaraq Avropada yaşayan azərbaycanlarımız da aksiya keçirirlər və birbaşa orada bağlana bilərik. Həmkarım Xatirə hal-hazırda Haqa şəhərindədir və oradan birbaşa bizə keçirilən eko aksiyanın bir hissəsindən təbii ki məlumat verə bilər. Xatirə buyur, həmkar, eşidirəm səni. Haqa Beynəlxalq Ədalət Məhkəməsinin qarşısından Laçın Xankəndi yolundakı ekofəalları salamlayırıq və ekofəalların aksiyasının 50-ci günündə bugün burada Niderlandda Haqa Beynəlxalq Ədalət Məhkəməsinin qarşısında burada yaşayan azərbaycanlılar diaspora fəalları məhz dəstək aksiyası təşkil ediblər. Bu dəstək aksiyası həm Laçın Xankəndi yolundakı ekofəallarımıza dəstəkdir, həm də burada Haqa Ədalət Məhkəməsində bugün 2 gün davam edəcək dinləmələrdə Azərbaycan dövlətinə, Azərbaycan xalqına, Azərbaycana dəstək aksiyasıdır. Və indi istəyirəm bizim diaspora fəallarımızı, təşkilat rəhbərlərimizi yanıma çağırım. İlk olaraq İlhan Aşqın yanımdadır. Xoş gördük İlhan bəy. Xoş bulduk. Nə demək istəyirsiniz? Bugün bilirsiniz, Laçın Şuşa yolunda 50-ci gününü orada hava şərtlərinə baxmayaraqdan Azərbaycanımıza dayaq olan erməni canilərinin o bölgəyə söküb dağıtmasına qarşı orada səslərini yüksəltən dostlarımızı da öncəliklə buradan salamlayırıq. Və bugün Hollandada aktiv olan Azərbaycan təşkilatları Azərbaycanımızın haqq səsinə məhkəmədə yanında olduğuna, Azərbaycan xalqının yanında olduğumuzu göstərmək üçün bugün burada toplanmışıq. İnşallah yarın da burada toplanacağız və buna inanırıq ki, haqq, adalet yerini bulacaq. Təşəkkür edirəm, minnətdarım. Ayzi xanım, siz də gəlin burada. Bugün və sabah biz burada həm Haqa Ədalət Məhkəməsində 2 gün keçiriləcək ekofəallarımızı məhkəməyə dəstək, həm də Laçın Xankəndi yolundakı ekofəallarımıza dəstək. Nə demək istəyərsiniz? Təşəkkür edirəm və keçən il, ötən illərdə əslində olduğu kimi biz yenə də buradayıq. Eyni İlhan bəyin qeyd etdiyi kimi Hollandiyadakı fəal diaspor təşkilatları azərbaycanlılarımızın bir qismi bugün burada iştirak edir. Təbii ki, özümüzə ikinci vətən seçdiyimiz Niderlanddan Haqa Ədalət Məhkəməsindən ədalətinə güvəndiyimiz üçün ədalət gözləyirik və hesab edirik ki, bu məhkəmə axır ki, ədalətli qərar verib Azərbaycanın haqlı davasında onun yanında olacaqdır və Ermənistanın iki üzlülüyü, riyakar davranışı və əməl etmədiyi konvensiya qaydalarına, qanunlarına artıq əməl etməsini tələb edəcəkdir. Biz buna çox inanırıq, onun üçün buradayıq və iki gün vətənimiz üçün yenə burada dayanacağıq, havanın soyuq olmasına baxmayaraq və Laçın Xankəndi yolunda bugün artıq 50-ci gündür ki, soydaşlarımız dayanıblar. Biz bütün qəlbimizlə onların yanındayıq. Daha öncə də onlarla belə bir canlı bağlantıda olmuşduq. Əziz azərbaycanlılarımız, bilin ki, Hollandiyada yaşayan azərbaycanlıların ürəyi sizinlə döyünür və həmişə olduğu kimi bugün yenə üç rəngli bayrağımızın altında Qarabağ Azərbaycandır şüarı ilə birləşmişik. Həmişə olduğu kimi arxanızdayıq, yanınızdayıq. Onu da qeyd etmək istəyirəm ki, mənim parlamentin spikerinə etdiyim müraciət qəbul olundu və Laçın Xankəndi yolunda dayanan eko aktivistlərə dəstək üçün onlar da parlamentin spikeri ilə görüş arzusunda olduğumu qeyd etmişdim və o da məni xarici əlaqələrlə iş üzrə komissiyaya yönləndirdi, çünki aidiyyatlı orqan onlar olduğu üçün və çox gözəl bir məqamdır ki, sabah biz burada yenə səhər saat 9-un yarısından axşam 6-ya qədər dayanacağımız bir müddətdə o arada mənim parlamentdə görüşüm olacaq. Tək mənim deyil, təbii ki, burada yaşayan azərbaycanlılarla birlikdə
bizim sabahlı gənclərimizlə birlikdə o görüşdə olacağıq. Və çox sevinirəm ki, elə sabahki günə bu təsadüf edibdir bu görüş. Orada da biz öz dəstəyimizi dilə gətirib, Niderland'ın əslində tək tərəfli mövqeydən vazgeçməsini arzulayacağıq, istəyəcəyik. Təbii ki, bu da çox gözəl bir gün olacaq. Biz sabah burada həm bütün günü dəstək aksiyamıza davam elətdirəcəyik, həm də Niderland parlamentində bu günlərdə Azərbaycana qarşı verdikləri əsassız qətnamələrin əslində əsassız olduğunu və həqiqətin, Azərbaycan həqiqətlərini bir daha onlara çatdıracağıq. Yorulmayasınız Maizə xanım. Edirəm, biz de Real Televiziyası olarak yanınızdayız, buradayız, her zaman burada olacağız. Ve bütün bu hadiseleri hem Haqa Beynəlxalq Ədalət Məhkəməsinin içinde baş verenleri, məhkəmə prosesini, hem de bizim Azerbaycanlıların destek aksiyasını sizə çatdırmağa devam edeceğiz. Gözünüz bizde olsun, gözünüz Real'da olsun. Çünkü bizim bütün dikkatimiz bu iki günde Haqa Beynəlxalq Ədalət Məhkəməsində olacak. Helalik.